Vətən müharibəmiz zamanı tarix yazan qəhrəmanlarımızdan biri də daxili qoşunların xüsusi təyinatlı qüvvələrinin baş çavuşu Əsgər Əhmədov olub. 1990-cı ildə Qubanın Paşova kəndində dünyaya gələn Əsgərin hərb sənətinə böyük marağı olub. Bu səbəbdən də o hərbi xidmətini başa vurduqdan sonra yenidən ordu sıralarında qalmaq qərarına gəlib. Fiziki cəhətdən güclü olan Əsgər 2012-ci ildə daxili qoşunların xüsusi təyinatlı qüvvələrində müddətdən artıq hərbi qulluqçu kimi xidmətə başlayıb. Çox hərbiyə marağı vardı. Öz də vətənpərvər idi. Deyirdi ki, bizim torpaqlar düşmən əlindədir. Vaxt olacaq, onları alacaq. Dağlar deyir, bizim torpaqda yaşaya bilməzlər. Hələ belə deyirdi. Axırı qismət oldu, özü şəhid oldu. 27 sentyabrda Vətən müharibəmiz başlayan gündən döyüşlərə qatılan əsgər Murovdağ zirvəsinin, Kəlbəcər rayonunun strateji yüksəkliklərinin, Füzuli və Cəbrayıl rayonlarının düşməndən azad olunmasında böyük cüzayət göstərib. Adrut qəsəbəsinin azad olunması uğrunda gedən qızğın döyüşdə isə Əsgər Əhmədov şəhidlik zirvəsinə yüksəlib. İrəli olub, həmişə istəyirdi daha çox düşmən məhv eləsin, daha çox qısas almaq hissi daha çox idi. Yəni, istəyirdi ki, nifrətin, o qısasını nəzəsə əvəz eləsin, o düşməni öldürməyin, o qısasın çıxsın. Daha yüksək döyüş ruhu vardı. Yəni, istər Kəlbəcər rayon ərazisində, istər Füzuli, Cəbrayıl rayon arasında. Yəni, baxmırdı yorğunçuluğa, heç bir şeyə. Yəni, ancaq fikirləşdiyi düşməni məhv eləmək olubdu. Çox fiziki qüvvəsi də güclü idi, döyüş yoldaşlarına da kömək edirdi. Torpaqlarımızın azad olunması uğrunda canından keçən əsgərlə bugün onu tanıyan hər kəs qürur duyur. Ən çox da ailə üzvləri. Şəhidlər bizim ant yerimizdir, qürur yerimizdir. Fəxr edirəm qardaşımla. O bizi üçün ölməyib, şəhidlər ölməz. O bizi üçün yaşayır, daima da yaşayacaq. O bizə iki gül balasına əmanət qoyub getdi. Mehriban ailəsi qaldı bizə yadigar. Fəxr edirəm qardaşımla. O həmişə deyirdi ki, vaxt gələcəksiniz, mənimlə fəxr edəcəksiniz. Biz bilmirdik ki, belə bir iş gələcək bizim başımıza. Biz bilmirdik ki, o şəhidlik zirvəsinə ucalacaq. Allah cəm şəhidləri rəhmət eləsin. Qeyd edək ki, döyüşdə göstərdiyi şücaətinə görə Əsgər Əhmədov ölümündən sonra vətən uğrunda və Cəbrayilin azad olunmasına görə medalları ilə təltif edilib. Həmçinin Paşaoba kənd sakinləri tərəfindən Əsgər Əhmədovun, eləcə də 1-ci Qarabağ müharibəsində şəhid olan iki qəhrəmanın xatirəsi əbədiləşdirilib. Belə ki, kəndin mərkəzində onlar üçün xatirə lövhəsi düzəldilib və ətrafı abadlaşdırılıb.